Xoş gəlmisiz yeni videomuzda. İndi isə bu yeni dərsimizə biz Unit 9.2-i, yəni 9.2 hissəsindən başlayacağıq. Bugünkü unitimizin adı The Right Gift-əm idi. The Right Gift. Right Gift. Sizə nə başa düşür söz bu sözü deyəndə? The Right Gift. You know what does it mean? Nə demə idi bu? Nə başa düşürsüz də Right Gift. Gift nə idi? Hədiyyə idi. Right nə idi? Right doğru düzgün deməkdir, həm də sağ mənası var, yəni istiqamət mənasıdır. Sağ, sağ tərəf, sağ. Amma burada right sözü right həm də hüquq mənası var. Yəni ki, biz a monomial sözdür, ə, çox mənalı, çox mənası vardı. Amma the right gift deyəndə bizim başa düşdüyümüz şey doğru hədiyyə deməkdir. Yəni birisindən bir hədiyyə alanda doğru hədi, yəni ki, doğru hədiyyə nə məndə, yəni bu insan bu hədiyyə ehtiyacı varmı, yoxsa yəni yoxdumu və ya həqiqətən belə deyim də bunu vermək acceptabledimi? Acceptable, yəni necə deyim? Yəni ki, məqsədə uyğundumu, məqbuldumu bildiniz? Right gift, yəni o mənadadır. Doğru düzgün hədiyyə mənasında. İndi ə, biz bunu oxuyacağıq da burada. Ə, bunu oxuyaq. Ə, i̇stisə gəlin belə giving ə, gəlin bunu oxuyaq. Yəni nə deyəyik? Gift giving around the world siz bunu oxuyun, pauza verin bunu oxuyun. Oxuduqdan sonra çalışın mənasını başa düşün. Əgər mənasını başa düşdünüzsə, çox yaxşı. Nə isə başa düşmədiyinizsə, bundan sonra mən oxuyacam və mən bunun mənasını sizə deyəcəm. Ə, ə, bu sizə nə kimi kömək ola bilər? Kömək ondan ibarətdir ki, siz ə, biraz kompleks cümlələri başa düşəcəksiniz, həm də ki, belə deyim də, siz həm də ki, intonasiyaya fikir verəcəksiniz. Yəni görəcəksiniz ki, ə, necə düzgün bir intonasiyayla danışmaq olar. Aydındır? İndi pauza verin oxuyun əgər ə, oxuyub qotardınızsa indi isə gəlin mən oxuyum mən tərcümə eləyim və bir yerdə buna başa düşək. Deməli gift giving around the world. Gift giving gift vermə idi. Gift giving yəni hədiyyə vermə, hədiyyə vermə mənasında. Around the world dünyada hədiyyə vermək. Yəni mənası nə deməkdir? Dünyada hədiyyə vermə. Aran the world, yəni ki, bu nə idi demək istirir? Yəni müxtəlif ölkələrdə insanlar bir-birinə necə hədiyyə verir, qaydalar nədir, qanunlar nədir, belə deyim də. Yəni bununla bağlıdır. Aran the world, yəni dünyada gift giving, ə, ə, yəni hədiyyə vermə. People love gifts. İnsanlar hədiyyələri xoşlayırlar. But it's easy to give the wrong thing. But it is easy to give the wrong thing amma <coughs> səhv şey vermək çox asandır. Mənası belədir. Yəni ki, it's easy to give the wrong thing. Səhv şey vermək çox asandır. Hərfin mənasındadır, amma nə deməyi istirir? Yəni ki, çox asanlıqla siz e, belə deyim də, məqbul olmayan bir hə, bir şey hədiyyə olaraq verə bilərsiniz də. Yəni ki, heç özünüz də bilmədən bildiniz. Mənası deməkdir, it's easy. It is easy to. Görürsüzməsən? It's easy. İstərsə bunu yazın. It is easy. E, asandır. Ondan sonra to gəlir həmişə. Nə asandır? Məsələn belə deyim də, universitetə qəbul olmaq asandır. Onu necə deyərsiz? Qəbul olmaq asandır. İndi yenə söz elə cümlə deyim ki, siz başa düşəcəyisiz də. Məsələn böyük şəhərdə, böyük şəhərdə yaşamaq asandır. Siz bu cümləni necə deyərsiz? Böyük şəhərdə yaşamaq asandır. Böyük şəhərim min Bakıdır. Bakıda yaşamaq asatdır. Siz bunu necə deyərsiz ingiliscə? Deməli cümləyə başlayırsınız it is easy asandır it is easy ondan sonra mütləq to gəlir nəyə görə to gəlir çünki belə deyim də it is easy deyir məsələn burda givedir vermək yəni yanlış hədiyyə vermək yanlış bir şeyi vermək məsələn it is easydən sonra to gəlir ondan sonra fail gəlir həmişə Ondan sonra cümlənin davamı gəlir. Məsələn biz necə deyirik? Deyirik ki, Bakıda yaşamaq asandır. Cümləni belə qururuq. It is easy gəlir, ondan sonra to gəlir. To e, feillərin əvvəlində orada. Deməli ondan sonra live gəlməlidir mütləq. Yaşamaq in Baku. It is easy to live in Baku. It's easy to live in Baku. Məktəbə getmək asandır. Çox sadə bir cümlə dem edim də. Məktəbə getmək asandır. Onu necə deyərsiz? It is easy to go to the school. It's easy to go to school. Uh, və yaxud da ki, ingilis dilini öyrənmək asandır. Necə deyərsiz? İngilis dilini öyrənmək asandır. Bunu siz ingiliscə necə deyərsiz? It is easy to öyrənmək nədir? Learn. It's easy to learn English. Başa düşdünüz məntiqini gördünüz necədir? It is easy deyil, it's easy. It is easy deməli tərcümələndə bir sürətidir. It is easy to ondan sonra hansı fel kimi gəlir? Məsələn, asan da yaşamaq, getmək, gəlmək, nəsədən cümlələrdən asılılıqla nəyi nəzərdə tutursansa, o deyilir. Fel gəlir, ondan sonra felin davamı gəlir. Başa düşdünüz? Feldən sonra nə gəlirsə, məsələn, Bakıda yaşamaq, it is easy to live in the Baku və ya da ki dərs oxumaq, dərs oxumaq nə demək? Study the lesson, məsələn, nəsə hazırlaşmaq da və ya da ki, kitab oxumaq, read the book. It is easy, read the book. Yəni or it's easy and sonra to gəlir. Məsələn easy, məsələn bunun inkarı olsa necə olardı? It is easy, məsələn asan deyil desəz necə olardı? It is not easy. Bəli, it is not easy. It's not easy deyirsiz, to gəlir ondan sonra cümlənin davamı gəlir. Cümlənin davamında nə olur? Mütləq fel gəlir will this feldən sonra gəlir. Bakıda yaşamaq, nə bilim, dərs oxumaq, ora getmək, nəsə bunu falan şey eləmək görürsüz. Mütləq fel gəlir. It's easy asandır, it's not easy asan deyil. Və yaxud da ki, asan deyil, çətindir desək. Məsələn, is-nin yerinə difficult sözü gəlir. Difficult. İndi mən bunu yazım proqresdə elə belə necə deyim? Elə, ə, elə oldu deyə deyirəm də. Çətin sözü difficultdur difficult. Difficult chatin deməyidir. Əgər bilmək istirsə, difficult chatin deməyidir. Əgər belə deyim də, ə, siz yada saxlamaqsa, yaza bilərsiniz. Easy asandır, difficult çətindir. Eynicə dədir. It's difficult to learn English. İngilis öyrənmək çətindir və, ə, və yaxud və ilə xırdır. Yəni belə məntiqi bu awamən keçəy. What is the right gift in your country? Nə deməyə? What is the right gift in your country? Yəni sizin ölkənizdə düzgün hədiyyə nədir? Düzgün hədiyyə. İndi yenə deyə biləm. Düzgün hədiyyə deyəndə biraz qarş, ə, başınız qarşı başınız qarışa bilər. Yəni nəyi vermək olar, hədiyyə olaraq nəyi verməmək olar, bildiniz, nə qədər vermək olar. Yəni, bu kimi şeylər haqqında. Gəl danışaq. Deməli in China, in China, Çində even numbers are lucky, but in both China and Japan the word four also means death. So people don't like getting a gift of four glasses for example. Um uh, and the money in India and Tibet always give money in odd numbers. Nə deməyidi indi bu? Indiyan hissəsi tərcümə ilə. In China, Çində even numbers belə siz nə deməyidi? Even number cüt rəqəm deməyidi. Even even numbers number rəqəm deməkdir. Even numbers cüt rəqəmlər deməkdir. Görürsüz bu da yazılıb 6, 8, 10 bu cüt rəqəmlər deməkdir. Lucky nə deməyidi? Lucky uğurlu deməyidi. Uğurlu Məsələn deyir ki, even numbers are lucky. In China even numbers are lucky. Yəni ki, Çində cüt rəqəmlər uğurlu sayılır. Uğurlu rəqəmlərdir, uğurlu sayılır. But, ancaq in both China and Japan, amma Çində və Yaponiyada həm Çində, həm də Yaponiyada both and bir nə şey deməydi, həm həm də deməydi də. Both China and Japan, yəni Çin, həm, həm Çində, həm də Yaponiyada the word for dörd sözü also means death. Death nəyidir? Death nəyidir? This belə uh, this uh, ölüm deməkdir. Yəni ki, həm Çində, həm də Yaponiyada 4 rəqəmi, 4 sözü daha doğrusu ölüm deməkdir. So, belə ki, people don't like getting a gift of four glasses for example. Buna görə də insanlar don't like xoşlanmırlar getting a gift, hədiyyə qəbul etmək deməkdir. Gift tədiyə də getting a gift, hədiyyə qəbul etməkdir. Of four glasses 4 dənə glasses stəkan deyək də stəkan ola bilər, şüşə ola bilər, nəsə də bir ql və ya artıq indi mən bilmirəm də bu da nə məna deyr. Glasses böyük ehtimalla stəkan mənəsindədir. İnsanlar 4 dənə, məsəl üçün 4 dənə for example məsəl üçün deməkdir. Ona görə də insanlar 4 dənə stəkan stəkanı hədiyyə olaraq qəbul etməkdən xoşlara gəlmir. People don't like don't like getting a gift of flowers i don't. indi nəyə qədər bu getting nə oldu mən bunu izah eləyəcəm də bundan sonra. hələ uh, ki uh, bu getting a gift yəni hədiyyə qəbul etmək deməyir. bəs hədiyyə vermək nə deməkdir? getting a gift dursa hədiyyə almaq deməkdir. bəs hədiyyə vermək nə deməkdir? giving a gift vermək give deməkdir. giving a gift hədiyyə verməkdir. and money بس pull in indian tibet always give money in odd numbers. Odd numbers tək rəqəm demək. Deməli even numbers, even numbers təl tələbünə fikir verin. Even numbers cüt rəqəm deməkdir. Odd numbers tək rəqəm deməkdir. Dəyər içində və ə, Hindistanda və Tibetdə always həmişə give money in odd numbers. Həmişə pul verəndə tək Ə, tək rəq, tək rəqəmli ver də bildiz misal üçün 1 dollar 3 dollar 5 dollar misal üçün də yəni ki tək olsun da yəni ki 2 4 6 10 və ya da 20 100 belə olmasın da çalışın tək verin. Yəni bu demək idi Hindistanda və Tibetdə qanun budur. Flowers are usually great gifts. But be careful. Flowers nə deməkdir? Güllər adətən çox gözəl hədiyyədir. Great gifts great gözəl, qəşəng deməkdir. Gözəl hədiyyələr. Amma be careful amma ehtiyatlı olun. Be careful əgər bilmirsə yazın ehtiyatlı olun. Bildiniz, amma ehtiyatlı olun. Güllər adətən qəşəng hədiyyədir, amma biraz ehtiyatlı olmaq lazımdır. Tərcüməsi budur. In Australia and Germany, Avstraliya və Almaniyada red roses are for lovers. Avstraliya və Almaniyada rose qızıl gül deməkdir, qırmızı qızıl gül, are for lovers. Lovers bizsiz e, nə deməkdir? Loves love sevmək deməkdir. Love love's yəni ki bir-birinə aşiq olan insan mənasında başa düşülür. Love's yəni ki sevgililər, bildiniz lovers. Yəni bilmisiniz, sevgililər deməkdir. Deyir ki, Avstraliya və Arman yani Almaniyada, yəni Almanyada qırmızı güllər sevgililər üçündür. Sevgililər üçün nə deməyidi? Yəni ki sevgililər bir-birinə verir də, bilsiniz o demək. In Mexico and in Mexico the red flowers are unlucky. Meksikada isə qırmızı güllər uğursuzdur. Uğursuzluğu elə bil işarə eləyir də bildiniz. Lucky uğurlu deməkdir. Lucky gördünüz burada. Lucky uğurlu deməkdir. An unlucky uğursuz deməkdir. Yəni uğursuzluq əlamətidir də bildiniz. In Russia Rusiyada don't give an even number of flowers. That's for funerals. Rusiyada Rusiyada tək rəqəmli, belə deyim, tək güllər verməyin. Bu e, funeral biz nə deməkdir? Funeral e, necə deyim Azərbaycan dilində necə gedir? Funeral dəfn deməkdir. Yəni dəfn, dəfn üçündür də. That's for funerals. Yəni məncə elə Azərbaycanda da belədir. Məsələn, bir-birinə gül verəndə çalışırlar ki, tək olmasın, da cüt olsun. Çünki tək qəbrə üstün aparırlar, bilirsiniz. Funerals, yəni qəbrə üstünə aparmaq mənasında başa düşə bilər. Funeral dəfn mərasimi deməkdir əslində. Funerals, yəni dəfn mərasimlərində verilir də, bilirsiniz, even number tək rəqəmli güllər hər çox dəfn mərasimində verilir. Bildiniz? Mənası o demək idi. Fruit, fruit nə idi? Meyvə, bəli. Fruit is popular gift in some countries. Some countries bəzi ölkələr deməkdir. Deyir ki, meyvə bəzi ölkələrdə ə, məşhur hədiyyədir. Yəni nə mənə deyir? İngiliscə belə deyir, düzdür, biz Azərbaycanda elə danışmırıq da, danışanda. Yəni o demək idi ki, ə, bəzi ölkələrdə insanlar hədiyyə olaraq bir-birinə meyvələr verir bəlz ən yəni çox çox geniş yayılmış bir növdür də bildiz meyvəni hədiyyə olaraq vermək tərcüməsi budur, mənası budur amma hərfi tərcümələndə bəzi ölkələrdə meyvə məşhur hədiyyədir. İndi biz belə danışmırıq. Ona görə də mən həmişə deyirəm ki, də, danışanda çalışın ə, hərfi tərcümə üzərində danışmayın. Özünüz də məsələn, üçün, Azərbaycan dilindən ingicə tərcümə eləyəndə də, məsəl danışanda çalışın hərfi tərcümə üzərində danışmayın, çünki onda həmişə çətinlik olur. Onun da ən gözəl yolu nədir? Çalışın mümkün olduğu qədər çox oxuyun ki də, çox oxuyanda <coughs> Əgər sizlər mən çox oxuyanda da birnə başa düşürsüz də ingilisinə cümlələri necə qururlar. Yəni nə qədər çox oxusaz, o qədər birnə verilə bilə bilə deyəndə şuur altına ə, oturur da cümlə quruluşları necə eləyir, hansı fikri necə deyirlər, bildiniz. Məsələn, bu ə, tamamilə normal bir cümlə quruluşudur. Fruit is popular gift in some countries. Amma Azərbaycan tərcüməliyində biz belə demirik. Ona görə də təkrar-təkrar deyirəm ki, hərfi tərcümə üzərində işləməyin. Məsələn, siz bunu ə, Buşə bu cümləni oğurlayın siz. Freud is a popular gift in some countries. Və həqiqətəki belə deyim də oxşar tipli bir söz deyəndə, yəni ki bu kimi cümlələrdən istifadə eləyə bilərsiniz. Bildiniz. In China, peiz, peiz nə demək idi? Peiz şaftalı demək idi. In China, peiz appears to mean a problem in the family. İçində şaftalı ailədə problem mənasına gəlir. Mean mənasına gəlmək demək idi. Mean o deməkdir ki və ya da ki mənasına gələn. Yəni problem deməkdir ailədə şaftalı. But peaches başını. Peaches armuddu peaches şaftalıdır. Mən də çaşdım. Hə uh, amma şaftalı but peaches a great gift. Amma şaftalı çox gözəl bir hədiyyədir. They mean long life. Long life uzun ömür deməkdir. Bilmirsinizsə yazın. The peaches are a great gift. They mean long life amma ə, şaftalı gözəl hədiyyədir. O mənası da uzun ömür deməkdir. Uzun ömürlüyə bir işarədir. Bildiniz, tərcüməsi budur. In Canada, Kanada da people usually open gifts immediately. İnsan immediate-la sərazi deməkdir. Həmin dəqiqə. Bildiniz, sərazi, həmin dəqiqə. Məsələn, bu o, zərfdir. Feildən sonra gəlir həmişə believe people usually open gifts immediately. Kanada da insanlar adətən hədiyyəni həmin dəqiqə açırlar. Yəni birisi sizə hədiyyə vermir, gözləmirsiz də aparmı evdə tək olanda açarsınız. Yəni, Elə onun yanında açırsınız. O deməkdir. Open gift hədiyyəni açmaq deməkdir. But in other countries, amma ba bəzən başqa ölkələrdə, az da başqa deməkdir. Başqa ölkələrdə for example Thailand, məsəl üçün Taylandda people wait and open gifts later. İnsanlar gözləyirlər və hədiyyəni sonra açırlar. Later sonra deməkdir. In the US Uh, Amerika da it's polite to send a thank you note or email. Polite uh, necədir? Uh, səmimi, polite bilirsiz, nəzakətli mənasında. Bildiniz, nəzakətli, səmimi mənasında. It's polite, yəni bir şey bunu eləmək nəzakətli əlamətdə bildiniz. O demək, it's polite to send a thank you note. Thank you note is yazın thank you, sağol demək. Thank you note sağol qeydi və ya da ki email, yəni birisi sizə bir şey elir. Hə, çox sağ ol yazırsan bir e-mail yazırsan, və ya ki bir notda. Not bilisiz nədir? Bir kağızlar olur. Müəyyən bir rəhli kağızlar belə, nə bilinəsə. Hə, orada adın, familiyanı yazıb hə, kimsə göndərsən poçtdan bildi. Thank you note. Və ya həftəlik ad günü ilə bağlı hə, şeylər olur. Belə hazır necə deyim indi bilmirəm Azərbaycan necə gedər indi heç bilmirəm Azərbaycan da elə bir şeylər var yoxsa yoxdur. Belə kağız kim olur? Biraz daha fərqli kağızlar olur, müəyyən şəkilli kağızlar olur üzərində yazmaq üçün yerlər olur. Bəziləri məsələn sırf thank you not üçün də, yəni birisinə təşəkkür məktubu hazır şəkildə olur. Hər sözlər falan hamısı olur. Sən özün istəyirsən yazırsan, göndərsən. Yəni it's polite, yəni ki nəzakətliyin əlamətidir, bir növ necə deyim idi? Çox oldu da bir zəriflik əlamətidir insanlara sanki note və ya email göndərmək. In Zimbabwe people like saying thank you by dancing or jumping. Yəni <laughs> ki Zimbabwe-də isə insanlar thank you deməyim, yəni çox sağ ol deməyim danc elleyərək və ya tullanaraq deməyə xoşdurlar. Bildiniz? Yəni ki birisi bir hədiyyə verir, məsələn, çox sağ ol deməyin yerinə dans elirsən və ya da ki tullanırsan elə belə. <laughs> o çox qəribə bir adətdir. Əbənöv sevinmək əlamətə kimi mən belə başa düşərəm də. Bildirdim biz Azərbaycanda da var hey. İnsan sevinəndə ya oynayır, ya nə bilim yerindən tullanıb atılmadan çox qızlara xas olan bir əlamətdir. Də. Belə tullananlar elə daha mənçində yoxdur da, yəqin. Belə deyim, tək-tək olanda çox sevinəndə hə ürəkdən tullanırlar. Mən belə düşünürəm, yəni bəlkə də yanılıram. Ha, "Please" nə deməyidi? Yəni Zimbabwe-də insanlar people like saying thank you, insanlar uh, by dancing or jumping. Yəni ki, çox sağ olu dans eləyərək və ya da ki, jump tullanmaq deməkdir. Jumping tullanma. Yəni tullanaraq deməyə xoşdoyurlar, bildiniz? In the UK, İngiltərədə activity gifts are popular, but be careful to match the person and the activity. For example, your friend hates flying, so don't give him a parachute jump this activity gives me siz nə demək? Activity fəaliyyət deməkdir. Activity fəaliyyət. Activity gives odə deməkdir ki, hərf tərcümədə fəaliyyət hədiyyəsi demədir, amma məntiqin başa düşünə nə deməkdir? Birsiyə hədiyyə verirsiniz. Hədiyyə verəndə əşya vermirsiniz də? Məsələn, birisinə nəsə hər hansı bir aktivitələrdən istifadə etmək üçün elə bil onların ə, bir növ onu hədiyyə kimi verirsiniz. İndi gəlin də bu cümləni şey elə başa düşəcəksiniz nə deməkdir? der ki İngiltərdə activity giftlər çox məşhurdur amma ehtiyatlı olmaq lazımdır ki insan adamlarla aktivitəni elə bil məç eləmək lazımdır. Məç nə də uyğunluq olmalı. Yəni bir insana bir aktivitəni verəndə onu hədiyyə olaraq verəndə ehtiyatlı ol ki bu insan bu aktiviti eləməyə xoş deyirmi? Bildiniz nə demək? Aktivitə eləmək. Məsələn biz nə deyirik? İndi paraşütdən tullanma ola bilər. Bilirsən məsələn 1 aylıq üzgüçülük dərsin həddi olaraq verirsən ki, hə əfəlan məşrəb yerdə həsən gedib. Və yax da ki nə nə, nə deməy, bir hər hansı bir e, dağadırmama məsəl üçün bir şey var hə bir bir günlük, iki günlük, beş günlük, bir günün nəsə də hə bu bir aktivitedir. Hə bunu əvvəlcədən alırsan ki, hə mən bunu aldım, sonra aldığın o şeyi izini başqasına hədiyyə olaraq versən, yəni o insan gedib onun pulsuz şəkildə istifadə edə bilər. Yəni ki, hə, əşyanı hədiyyə vermirsən də hər hansı bir belə demdə pulla olan hər hansı bir servis olsun, nəsə bir aktivitiyolar olsun, turistik bir şeylər olsun, hə onu bir insana hədiyyə olaraq versən, bunu nəzərə tut. Dəyər ki, insanı amma biraz ehtiyatlı olmaq lazımdır. Verdiyin adamla aktivitenin bir uyğunluğu olmalıdır. For example, misal üçün your friend hates flying. Misal üçün sənin dostun flying uçmaq deməkdir. Uçmaqdan zəhləsiz qaçır. Hate nifrət eləməyi deməkdir. Zəhləsiz qaçırsa, don kimi mən paraşütcəm. Ona əgər sənin dostun misal üçün deyir ki, dostun uçmaqdan zəhləsiz qaçırsa, ona görə də ona paraşütdən tullanmaq şeyin hədi olaraq vermə bildiniz. Paraşütdən tullanmaqda indi bilmirəm Azərbaycanla nə təhridir. Hə parası Avstraliya da dünyanın çox yerində var da ümumiyyətlə bu hə, paraşütdən tullanmaq məsələn səfərlənəmsə o təxminən 250 dollardan başlayır hə paraşütdən tullanmaq hə alırsan onu onu kiməsə hədiyyə verirsən ki hə mən almışam bir nəfərlik paraşütdən tullanma hə get bunu sən istifadə edir, elə belə onu hədiyyə olaraq verirsən bunun mənası bu deməkdir Başqa qədər ümid edirəm ki, belə deyəndə mətni tam başa düşə bildiniz. İndi yenə də deyim ki, bu hərfi tərcümə tam dəqiqlik göstəmir, çünki belə deyim də bu ingilis dilində sözləri ifadələri başqa cür deyirlər. Amma mənə elə gəlir ki, siz başa düşə bildiniz. Əgər belə deyim də istəyirsə bunu bir də oxuyun, ordakı sözlər üzərindən bir də keçin, onları öz lüğətinizə yazın. Çünki ordakı sözlər belə deyim tez-tez istifadə olunan sözlərdir. Bugün bu gün bu Bu dəfəki videomuz bu qədər. İndi mən çox uzatmaq istəmirəm də hər dərsi. Bundan sonrakı videomuzda qaldığımız yerdən davam eləyəcək. Hələlik.